Bismillahirrahmanirrahim. Görkemli yazısı, görkemli yazısı Nasir Kamran İsmailoğlu Kerimzade'nin anım gününü qeyd edirik. Hörmətli yazısı Nasir Ferman İsmailoğlu Kerimzade'nin ruhunu yad edirik, fatihə ilə şad edirik. Allahümme salli ala Muhammedin ve ali Muhammed. اللهم اغفرهم واشرهم ولا تعذبهم ولإخواننا الذين سبقونا بالإيمان اللهم اغفر لي ولوالديك وللمؤمنين يوم يقوم الحساب وبحق محمد وآله الفاتحة محمد وآل محمد بسم الله الرحمن الرحيم الحمد لله الرحمن الرحيم يا أكرم العبدين صراط الذين أنعمت عليهم بسم الله الرحمن الرحيم نعم جليل بنام الله رحمة الله روح الشهد والصلاة sabah əməliyyatdan keçəcəm
Eğer özümü yaxşı hiss etsem, Ferman xatirə məclisinə hökmən gələrəm. Sonra cərrahla söhbət elədi, dedi, yaxşı olar, yaxşı olar, hətta gedərsən də məclisə. Bu vaxtı uzatmayan, qəribə bir xasiyyətimiz var, yuxu yozmalara inanırıq. Mən Beyliqanlının zəngindən sonra palatada axşam bir yuxu gördüm. Gördüm ki, tələbələrlə görüş keçirmək istəyirəm. İsmail Şıxlıya deyirəm ki, siz ortada oturarsınız, qabil sağda oturar, mən solda oturaram. Və bir-bir İsmail müəllim sizi idarə etdikcə, sizə mən deyərəm ki, burada kim nə deyir, kim nə danışacaq. Və bunu mən əməliyyatdan qabaq həkimə danışdım. Dedi, çox yaxşı yuxudur, həm də ona görə ki, sən sol tərəfdə oturmuşsan. Sol, yəni, suay, toy ola bilə, çalan, görürsün necə yoxdur, bu toydur da. Özün məclisin görürsünüz, quruluşunu elə təşkilədi. Əl-Heydər bəy. Oldu. Özə görürsünüz, bu dərə yuxudan öldüyüm masa yoxşuyur. Şıxının yerində mən oturmuşum. Belə. Qaydıran böyük sənətkarımızdan qalır. Ərman Kərimzadənin başqa yazıçılarından, ədiblərdən, sənətkarlardan ən böyük üstünlüklərdən biri bu idi ki, o milli ruhda yazmaqla vətənimizin, torpağımızın təsvirini verməklə xalqımızın tarixi ilə əlaqələndirirdi qələm məhsullarını. Məsələn, Arif Məliş bugün o böyük bəstəkarın ad günüdür. Üç operanın, baletin, üç baletin operanın müəllifini bütün dünya tanıyır. 62 səhnədə onun məhəbbət əfsanəsi güc sərilmiş. Ferman Kərimzadə 3-4 romanın müəllifidir və aparıcımızın dediyi kimi əbədiyyət qazandı. Əbədiyyət qazandı. Mən indi keçim bir neçə dənə xatirəci deyim. Vaxtı çox almayım. Bizim musiqiçilərimiz də yenilik gətiriblər, bu təzə tərtibatlı, maralı, mahiyyətli, məzmunlu Ferman Kərimzadə məclisinə. Elə mən sizin şərəfinizə belə bir rübayə deyərdim ki, hər qaya elə bir xəyala dalıb, qobustan havası köksümə dolub, nə rəssam incisin, nə dilçi alim, dünyada ilk əsər zümzüm olub. Ferman Kərimzadə ilə biz Yazıçılar Birliyində, sonra Mədəniyyət Nazirliyində, rayonlarda, biləsularda, Lənkəranda da görüşmüşük. Bakıda dəfələrlə, xeyirdəşlərdə, həm də qonşu olmuşuq. Xəlirza mikrorayona zərraldan deyərdi. Mikrorayonda avtomafiyanın yoxa çıxartdığı tramvay var, of, geriyə qayıtdığı hissə vardı birinci mikrorayonda. Fermanla bir dəvə rastlaşdıq, görüşdük, bazı qızın əlindən tutmuşdu. Yeganə qızındır o, yeganə. Onlar 6-7 yaş olmaq. Və sonralar mən Yazıçılar Birliyindən mənzil alıb, köhnə günəşliyə köçdüm. Qonşuluğumuz pozulsa da, əməkdaşlığımız qalırdı. Ferman bir gün məni toya çağırdı. Dedi, qaynımın toyunda gərək sən olasın. Getdik, toyda iştirakını gördüm. Şairlərdən Sabir Rüsamhanlı gəlmişdi, Məhməd İsmail gəlmişdi, Tayyip Bey. Sonra
ferman eşittim, Berk hastalanmıştı. Gittim, baş çektim evinde o vakit. Gördüm divardan kılçası, bir tane uzun bir kılıç. Dedim, ne bakırsan maramdan, bu Abbas Kulu Bey'in kılıcıdır. Dedim, ne varsa Abbas Kulu Bey'in dedi, o özünün kılıcıdır bu. Ve benim yanıma düşündüğümde, Akıncı aşırında, romanda olan bazı makamlar, size inanırım, 25 idi benim beynimde, başımda. Hemşe bu cümle seslenir, torpak kızarmış ki, akan kanla, Abbas Kulu Bey'in köksünden akan kanla, torpak kızarmıştı akan kanla. Ben bunu hemşe özüm özümde tekrarlayıram. Dehşeti gözümün kamağına getirmek için deyir, ağır yaralanmış Abbas Kulu Bey, ağzı sürkenmişti. Ve torpak kızarmıştı akan. Sonra ben bir de onu diyeyim ki, biraz sonra gitmiştim, orada kitap bayramı geçirdiler. İcra hakimiyetinde mavinlerden biri geldi ki, Muhtemelen hoş gelmişsiniz, ben rahmeti Ferman Kerimzade'nin kulağım. Televiz olmuşum. Kimsen? Dedim, Mir Nesim ben. Mir Nesim. Ve o vakit beni size tavşırım. Ferman Mevlam. Dedim, ben yardıma düştü. Bir de ben 49 yılı ders değilim. Körnemem o. Hala yardıma düştü bir neçe oldu. Bundan da Mir Nesim. Senden başladım. Dedim, ay of be, benim iki kohumum. Biri Mir Nesim, bir de Necim. Yaman çekinirler. Sen ona onlara bir değer bir kafiden zaten yaz, geçsinler ikinci kursa. İmtihanı götürdüm, ne kafiden, maşallah, ne narahatsız diyor benim, biraz çetinliğimiz vardı. Diyor Ayşarlar, Ferman Kerimzade'nin kavmi, bak ona göre de 3 bilene 4, 4 bilene 5, 5'e cevap veren benden küsecek, 6 yazabilmiyorum. Böyle bir maralı ehvalat olmuştu o vakit böyle. Ben sözümü yekunlaştırmak istedim. Çok sağ olun. Ferman Kerimzade ile bağlı böyle bir meclis almışsınız. Bu meclisi istedim ben astronomi dilinden niye hoşlanırım? 3 yıl bundan kabak güneş aleminde çok küçük planetler tapılmış. Yerden 50 defa küçük biri. Ama yerden 50 defa ağırdı. Ben sizin bu tedbirinizi Mahmut Tiyatrı'nda, ya Muğan Merkezi'nde, ya Respublika Sarayı'nda kesirilen tedbirlerden eski sayılırım. Buranın mezmunu, menası, mahiyeti, görüntüsü her tarafli güzel bir ihtirama, muhabbete, hürmete sevilir Ferman Kerimzade için sözünü benden solda şair, publisist dostum Rauf İyasov'da eyleşir. Benden solda özümü ağaçlar şair eyleşir. Şair arasında eyleşir. Belki siz de şairsiniz sen. Neyle mi bu? Ölçede indi. Onun adamın 8'i şairdi. Ve ben arada eşlerinde ki, şairsin, deyir, yok, Diramanda kırmızı kitap açacaksın. Biz az da benim şiirle tamamlayayım. Ferman Kerimzade sağ olsaydı, bana bir neçe şiir okuturardı. Ama ben kısa ne diyorum? Bir gül için dar lanesi derem gerek. Bir garibe yolu nişan veren gerek. Subayların toy günlük gören gerek. Yakşılığı ezel borcu bile bile yaşayacağım.
don geyinir, ten geyinir, umudunu az göz diri ola ola unutulup, şişesine min adamın unutulup, men tükemi hamıyla böyle böyle yaşıyorum. Men köşemde adım kalsa, sesim kalsa, el içinde selam kalsa, sözüm kalsa, ürey boyda odun kalsa, közüm kalsa, saçım şöyle yaşıyorum, demeye yaşıyorum. Ebedi ayrılığından ölse de aylar iller, üreylerde yeri var Ferman Kerimzade'nin. Adını, senetini yaşatacak nesiller, böyle edip senetkar Ferman Kerimzade. Her gün böyle
zaman qüssə yaşatma anana. Səni öz canı bilib sevirək candan yanana. Öyüdü mü o kəsə sözlərini tez anlasın, bir kəlmə kifayətdir deyib ağırlar qanana. Bizi heçdən yaradan Allahıma şükür edərəm. Al olsun şəkk ilə, məsləq ilə heydanına. Özünlə sərvət ilə, daş-daş ilə əxlaqımız, demə insan özünü yerində varlı sanına. Uymaram bərbəzəkli hər gözəlin zahirinə, batili təmiz ola, qurbanım ilə canına. Laf demə sevmə yarı, sev gözəlinə gözəlin, gözəllərdən də gözəl, sevərək yan öz anına.
deyirəm söyləyin ürək sözümü. Dərdini el oba bilsə yaxşıdır. Keçmişim könlümə yatan olmadı. Gələcək üzümə gülsə yaxşıdır. İstər uzun olsun, istərsə qısa, ömür faydasızdır, can sağ olmasa. 100 il xəstə olub yaşamaqdansa, 5-də gün sağ canım olsa yaxşıdır. Fəxri yazıb yarat, durduğun yetər, bir vaxt el oxuyub səni yad edər. Gec-tez hamı köçüb dünyadan gedər, bir yadigar qoyub ölsə yaxşıdır. Mənim arzularım şahmış, vəzirmiş. Mənim arzularım şahmış, vəzirmiş. Nə biləydim, o kiməsə nəzirmiş. Fələk od qoymağa insan gəzirmiş. Qurusu əlində, yaşı əlində. Dünya qəmxanədir. Əzabı çoxdur, zalımın hər kişi tənədir, oxdur. Gədə alim olsa faydası yoxdur, söz də qızıl olar kişi əlində. Talibin hökmünü bilmək çətindir. Şərəflə yaşayıb ölmək çətindir. Vicdan ləkəsini silmək çətindir. Zəhərə döndəmiş, aşı əlində. Deyirəm, həyatda qalmayın, dədə. Heç kəsin zəhməti verməsin, dədə. İnsan kainatda hər kim olsa da məhv olar nainsaf naşı əlində. İlahi, sən bizim xalqı, milləti, dövləti, bu murdar, mərdimazar, gözləri ayaqlarının altını görməyən bu mərdim azar bəylərdən, xanımlardan xilas və pərvərdiyərə. Qoy biz də xoşbaxt, rahat yaşayaq, ya Rəbbim, ya Allah. Ədə, ayıl bax bu dünyaya. Bala fərm, sən nə istəyirsən bax bu millətdən, devlətdən, xalqdan? Ada, fərasətin var, sən də boşul bizlərə, çapaq, çapaq, buraq, buraq. Ada, özümüz üçün, bəla, xanım olar. Millətin, devlətin dərdini çəkmək sənə qalır, sən öləsən, bala fərman, məhv eləyərəm səni. Erkək hanım, mənim heç kəsdən işim yoxdur. Dövlətimlə, xalqımla, millətimlə, sadəcə olaraq mən bu yazılarımı, bu qələmimi, dəftərimi ancaq o harınlamış ayrı seçkili salmaq istəyən o bəylərə, o qudurmuş xanımlara şamil edirəm. Görmürsən, mən sakit, fahir bir adamam. Ölürəm. Yox, öldürmək istəyirsən, öldür. Onsuz da mən diriykən ölüyəm. Ondan, Allah, bir varım yox, dövlətim yox, itirəcəyim yox. Əgər ala bilirsən, sağ ol canımı. Alın canımı. Papaq bəy! Durma xanım! Gəlsiniz! Gəlik! Bu, bana, bana Fərman nə danışır, hə? Nə danışır, hə? Mənim başım çıxmır. Deyəsən, onun başı xarab olur, dəli olur. Zadar. Düz buyursunuz. Ecək xanım, icazı verin, onun dilini kəsin. Belə yazanlara bizim cəmiyyətə yer yox. Yox! Ay diriykən ölü olan Balaşka, bir mənə bax. Balaşka, bir mənə bax. Tamaşa elə də. Mənə bax da Balaşka. Bax, savadsız bir xanım. Amma biznesim var. Adım, sanım, şanım, şöhrətim, zavodlarım, torpaqlarım, imarətlərim. Hələ neçə-neçə can güdənlərim, hələ sponsorlardan danışmıram da, gör neçə dənə sponsorlarım var. Hə, sən nəyin var, hə?
acından ölen birisin. Ay ben bak, çaresiz. Ay dünyanın halına yanan. Gündeli çörek su tapmayan. Adı, adı defterine kalemine güvenir. Yazarlık eder. Adı, mene bak, mene bak. Gözüme su ver. Bak ben savadım yok. Ama millet, millet mene inanır. Eli beli. Mene inanır. Adı, men var dövlet ki. Üzere, sen ise albet var. Acından ölürsen. Kalem defteri at. Gel koşul benim desteme. Daha. Sen de o erkek hanım kimi? Girizim. Biznesmen. Adı, vardın ne sahibi oldu? Aha. Ne kadar geç değil. Gel koşul bize. Gel, gel. Erkek hanım düz değil de. Ay bala Ferman. Gel de, gel koşul bize. Ata Ferman da o vakit. Çoxlu belənizinə kitablar yazır. Da, da. Nə bilir, heykəl dilə gəlir. Qarlı aşırır. Çaldıran döyüşür. Xudafərin körpüsü. Axı nə olur, hə? Nə dövlət var, nə varımı, nə imarəti var. Axırda da elə xalqın dərdini çəkə-səkə infarkt oldu getdi. Gəl, nə bilir, gecdir o ki, gəl düşün bizə. Balaşka, sen bana kulağız, canım benim. Hayata açık gözüne bak, gör ne kadar inkişafı. Bak da Balaşka ne olar ki he? Bak, cama, yalbalı çıktı üzere. Sense bundan haberin yoktu. Almasan bak bu kağıt kalemleri. Eve, gece gündüz öyle yazırsan, yazırsan. Balaşka, öz aramız hiç özünü de bilmirsen ha ne yazırsan. Mehmetler geç değil, gel koşul bize Balaşka. Ha, koşul bize, erkek hanım sana her şeyi başa sağlık. Aslansın! Siz ne danışırsınız? Bakın ne danışırsınız siz? Bes insanlık, merkez, kanacak. Bes edeb, erkan. Bes hak, adalet, vatan, devlet, millet. Yok. Ben buna dözə bilmirəm. Mən dövlətin qayda qanunlarından, o müqəddəs kitabımız Qur'an-ı Kerimdən Allahımdan çox razıyam. Sizsə xalqın qəzəbindən qorxun. Vay, yəfət yazar, bala Ferman. Erkək xanım olsam da, mən də insanım. Sənə yazdığım gəlir. Sənə yazdığım gəlir, diri könülü sana ibez bak. Da. Mən səni yaşatmaq istəyirəm, yaşatmaq bu. Sən isə, sən isə başa düşmürsən ki, düşmürsən. Hücuma, hücuma keçin. Erkək xan, nəzərinizə çatdırım ki, bax bu bağ ferman var. Var. Məndən küllü miqdarda pul al. Da. Öz də mənə deyim ki, sən üçün də bax belə bir kitab haqqında yazacağım. İndi gözləyirəm. Nə kitab var, nə də əlimlə verdiyim pul. Yazdığına bax. İlkey xanım, Balaşka məni də anladıb. Mənə bir Novastrokanın pulunu alıb. Hələ də qaytarmaq istəmir. Yox, mən də şikayət eləyəcəm. Polisə verəcəm onu. Bəli, bəli. So. Hələ istəyir, mənə deyir, mənə, mənə deyir ki, sən mərdim adamsın, ev yıxansın, sənə? İş verənsin, tutturacaqsın, öldürəcəyim səni, mərd eləyəcəm səni. Hələ mənə deyir ki, sən yalancı, böhtancı qadınsan, mənə deyir ki, sən at kim adamın üzünə dönənirsən, mənə deyir ki, sən pambıqla baş kəsirsən, mənə, mənim kimi bir qadına. Yox, mən belə şeylərə dözə bilmərəm, şikayət edəcəm, öldürəcəm onu, boğacam onu. Erkək xanım, valla bunlar hamısı mənə qarşı şərbətdəndir. Şan şöhrət, var dövlət, atsan mənə lazım deyil. Mənə lazımdır vətənim, xalqım, millətim. Mənə lazımdır qayda qanunumuz, müqəddəs kitabımız Qur'an-ı Kerim. Valla ölümə razıyam. Valla məhv olmağa razıyam. Amma əqidəmdən dövləcəm. Adə, ay
Ayın bak bu dünyaya. Hadi gördün neler oldu. Gidenle dönen değilsin. Hadi ne kadar değil gelen defter al çekmeni terefime. Da mev olarsa yazılsa mev olarsa. At kimi üzüve durur. Kişiliğin üzüve at kimi kişiliğin durur. Mev eyen insanlar var ya senin haberin var mı bu? Ölmeye razıyım ama gidenle dönüyorsun. Kurban olun. Bir hahişim var. Ters. Bir hahişim var. O musikisilere deyin. Oh, seyirci üstünde bir ne kaldı mı ansın okusunlar. Koy bu dünyadan rahat geçin. Ay bedbaht. Hahiş ediyorlar. Ay bedbaht. Yıkı bu dünyanın malı devletin. Emeli aşığın güzel. Ama ben ölsem de Ebiden'den dönmeyesem. Ebiden'den dönmeyesem. Ay yazık. Ay Fethba. Başa düşen değil ki değil.